Pakize 20 ilden sonra ata yurduna gitti. Çok güzel güzel hayatını geçirdim. Onun yüzüne kapı açmayan şahs kimdi? Allah Allah! Dehşet! Sədaqətin Türkiye'ye sattığı kadınlardan hansı ölüb? Kaçmak isteyerken öldürülüb. Sen aktarıramın şok araştırması. Sədaqət nerede olur olsun tutulmağını istedim. Ədalətin hayat yoldaşı tapıldı. Sen hem suçlusan hem de gücümüsün. O studiyaya kiminle geldi? Göreye gör nece danışırı. Türkiye'de hayat yoldaşı 3 övladıyla birlikte yoka çıxdı. Geldim gördüm evin eşyalarını da götürüp, uşaqları da götürüp çıxıb gedim. Bəhruz övladlarının axtarışı üçün sən axtarırama geldi. Heç kimə də deyə bilmirəm dərdim. Gəlmişəm sizə. Müharibə bacı ilə qardaşı bir-birinə həsrət qoydu. Mənim qulağım səssə belə bilirəm bu saat gələcək. 26 ildir ətrabədən gizlədilən o sir. Atdılar müharibədə, evin içində öldü. Atasının etirazına baxmayaraq Rus qızıyla evlənib Azərbaycanı tərk elədi. Başladım biznesin məşğul olmağa. Vəziyyət laf yaxşı. Milyonlar sahibi olan o şəxsin ayrılıq, üzülümdür. Ürəyi parçalayan həyat hekayəsi. Onu fikirləşəndə gecələr yata bilmirəm. O, meşədə xoşqədəm Hidayət qızına hansı sirri açdı? Meşənin içərisində gördüyünüz bax, bu vaqon ki var. Şok! Kimin övladı olduğunu öyrənmək üçün sən axtarırama gəldi. Qeyri-qanuni yaşayıbdır. Mən dünyaya gəlmişim. Aytaç doğum evindən kim tərəfindən uğurlandı? Bugün saat 4-də sən axtarıram da.